Rəsmi məlumatlar bundan ibarətdir ki, Azərbaycan ərazilərinin 12%-dən artıq hissəsində minalar və partlamamış hərbi sursatlar problemi var. Bütün ölkə ərazisinin 12%-ində. İlk beşlikdə olan ölkəyik. İşğaldan azad edilmiş 1.166.702 hektar ərazidə minaların olması təxmin edilir. Bunun 211.800 hektarı yüksək dərəcədə çirklənmədədir. 954.902 hektarı isə orta və aşağı çirklənmə səviyyəsindədir. Beynəlxalq ekspertlərin Beynəlxalq Böhran qrupuna verdikləri məlumata görə azad olunmuş ərazilərin təxminən 5-də 1-i yüksək dərəcədə çirklənib və 3-də 2-si humanitar mina təmizləmək üçün prioritet sahədir.